Əziz izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsindən. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qaraqabğ Azərbaycanıdır yazın. Türkiyə prezidenti Recep Tayyip Erdoğan Suşa bəyanatının rəsmi şəkildə dərc edilərləyə güvəyə mümməssilə bağlı fərman Dövlət Partiyası sənədi Türk dövlətləri təşkilatı Aqsaqqallar şurasının nümayəndə heyətini qəbul edərkən təsdiqləyib. Ukrayna xarici işlər naziri Rusiyadan 48 saat ərzində hərbi fəaliyyət, hərbiçilərin sayı, Ukrayna bitişi ərazilərdə silah və hərbi texnikanın növləri barədə məlumat verilməsini tələb edib. Bu barədə Ukrayna kİVləri xəbər verir. Ukraynanın xarici işlər naziri Dmitri Kulibo bildirib ki, Kiyev Rusiyadan Ukrayna ərazisinə bitişik bölgələrdə hərbi fəaliyyətlə bağlı izahat istəyib. Kiyev Rusiyadan hərbi fəaliyyət və hərbiçilərin sayı haqqında 48 saat ərzində cavab gözləyir. Ermənistan Təhlükəsiz Şurasının katibi Armenqriqoryan və Laqatenin baş katibi Stanislav Zaz arasında telefon danışığı olub. Danışıqlarda zamanı Azərbaycan-Ermənistan sərhədindəki vəziyyət müzakirə olunub. Armenqriqoryan vurğulayıb ki, Ermənistanla Azərbaycan arasında sərhəd hələ Sovet ittifaqlərində mövcuddu. 1991-ci ildə imzalanmış Müstəqil Dövlətlərin Birliyin yaradılması haqqında sazişi əsasən tərəflər sərhədi tanıyıb. Sazişi hər iki ölkənin parlamentlərində ratifikasiya edilib və o iki ölkənin qanunvericilığı tərkib hissəsidir. Ermənistanda yayılmış 168. sayt hissə idi edib ki, Qaşnavər Nikol Paşınyan Ermənistan Azərbaycanə hissə isə bağışlamaq fəaliyyətini davam etdirir. Çünük rayonundan bir sıra hissələrini gizli sənədlə Azərbaycanə təhvil verəndən sonra indi Qafqamda bəzi mövqeləri Azərbaycanə verməniyyətindədir. Sayt hökumət mənbələrini istinadən yazır ki, bu addım sərədlərin tənzimlənməsi ilə izah olunur. Razlaşmaya əsasən Ermənistan ordusu Qafanda bir neçə mövqeydən geri çəkilməlidir. Geri çəkilmənin nə üçün baş verəcəyi bəlli deyil, amma bəhanə ki, Maksim partiyanın nümayəndələri yerli sakinlərlə Rusiya tərəfi ilə razlaşdıqlarını bildirirlər. Rusiya Sülh Məramlıq Qüvvələrinin müvəqqəti məsuliyyət zonasında separatçı etnik ermənlərin başçısı Aray Kartunyan Moskvaya gedib Rusiyanın bu tip səfaratçıları Moskvada qəbul edib təlimatlar verməsi birinci dəfə deyil. Abxaziya janı vasitəsilə səfaratçıların başçılarını da Moskvaya daima qəbul edib. Yeni Sabah xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullazadə səfaratçı Araya Kartunyanın Moskva səfərini şərh edərkən deyib. Politoloqun sözlərinə görə Prezident İlham Əliyevin Ukrayna səfəri, Şəh bəyanatının Azərbaycan və Türkiyə parlamentləri tərəfindən təsdiqlənməsi, Azərbaycan və Avropa İttifaqı ilə enerji məsələsində razılığa gəlməsi, ittifaq 2 milyard dollar ayırması Moskvada soyuq duş effekti yaradır. Qeyd etdim ki, ötən gün Belarus prezidenti Lukaşenko onun ittifaq dövləti haqqında danışaraq Azərbaycanın bu ittifaqda çətin yer alacağını vurğulaması Moskvada rəsmi Bakının siyasətinin narahatlıqla qarşılandığını göstərir. Bundan əlavə Qahamın effektiv şəkildə fəaliyyətə keçəcəyi də razılaşdırılıb. Belə olan təqdirdə Kremlin Qarabağda separatçıların əli ilə yeni oyunlar çevirməniyyətindədir. Məs Azərbaycanın mülki maşınlarının Erməni polis tərəfindən yoxlanılması separat oların mütamadli olaraq atışkəsi pozması analoji təzyiq siyasətidir. İndi də Araykartunyan Moskvaya çağırılıb. Təbii ki, Arayqın Moskva səfərinə başqa bir dun geyindirilir. Araykartunyan burada erməni iş adamları ilə görüşüb Qarabağə investisiya yatırması üçün danışıqlar aparır. Müharibədən sonra Qarabağda ermənilərin yaşadığı ərazilər artıq erməni biznesmenlərin vəsait ayırmır. Ona görə də Moskvanın təbəşürü ilə Rusiya erməni iş adamlarına etnik ermənilərin yaşadığı ərazilərə yatırım qoymağı planlaşdırılır. Rusiya Qarabağ ox siyasətində digər alternativlərə əl atır. Moskva səfərədə Azərbaycana qarşı yönəlib. Aray Kartinyanın belə səfərlərinin qarşısı alınmalıdır. Azərbaycan Rusiyanın bu siyasətinin qarşısını alması istiqamətində Türkiyə ilə birgə işlər davam etdirəcək. Masklanın bu siyasəti uğurlu olmayacaq deyə politoloq bildirir. Bu gün hər hansı məhdudlaşdırıcı addımların atılmasına zəruriyyət yoxdur, lakin sərt karantin rejiminin olması xəstəliyin gedişatı, yığılma sayı və xəstəxanaya yerləşdirmə ilə əlaqəli vəziyyətdən asılı ola bilər. Bunu Səhiyyə Naziri Teymur Musayev dünən keçirdiyi brifinqdə də qeyd edib ki, hazırda pandemiya ilə əlaqəli istifadədə olan ümumi çarpay fondunun 20 faizi reanimasiya üzrə isə bu göstərici cəmi 10 faizi təşkil edir. Ümumilikdə isə vəziyyət qənayət bəxş. Nəzərə almaq lazımdır ki, o mikron ştamına yolxan insanlar xəstəliyi daha yüngül keçirir. Bu məlumat iki dozalan vətəndaşlara aiddir. Peyvand olunmayanlarda xəstəlik ciddi fəsaddlar törədə bilər. Artıq bir neçə şəxs reanimasiyaya yerləşdirilib. İnsanlar reallığı olduğu kimi qəbul etməlidir. Nazir xatırladıb ki, fevralın 15-indən sonra 2 doza vaksin alan və vaksinlərin vurulmasından 6 ay keçən Şəxslərin pivot sertifikatları etibarsız sayılacaq. Buna əsas tutaraq hər bir az vətəndaşı booster dozasını qəbul etməyə səs deyirəm. Kim iki doza qəbul edibsə, immun sistemlərini gücləndirmək üçün booster dozana vurdurmalıdır. Xatırladın ki, sosial şəbəkələrdə fevralın 15-indən etibarən Azərbaycanda sərt karantin tətbiq olunacağı ilə bağlı xəbərlər həqiqətə uyğun deyil. Şat xəbər, Maşa pensiyalar yenə artırılır. Son illərdə yəni sosial ödəniş növləri təsis edilib, ödəniş təyin edilənlərin sayı artıb. Hazırda isə Vətən müharibəsi iştirakçılarına müharibə veteranı adı verilməklə onlara prezident təqaüdünün təyinatı işlər aparılır və yaxın günlərdə bitəcək. Bütün bunlar sosial ödənişlərin davamlı artımı ilə bərabər sosial təminatın əhatə dairəsinin ildən ilə genişləndiyini göstərir. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində keçirilən kolleg iclasında bildirilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səhil Babayev vurğuluyor ki, Prezident İlham Əliyevin uğurlu sosial siyasəti, sosial təminat sisteminin gücləndirilməsinə və sosial müdafiə proqramlarının genişlənməsinə imkan verir. Hər il bu istiqamətdə mühüm addımlar atılır. Qeyd edilib ki, əmək haqqı və digər sosial ödənişlərinin 2022-ci ilin əvvəlindən artırılması üçün 1.5 milyard manat, pensiyalarda indeksasiyaya əsaslı yeni artım və pensiyalılara maddi yardım üçün 352 milyon manat həcmində əlavə illik vəsait ayrılıb. Krona sərhədində P2K vasitəsi ilə çəkilən son görüntülər Rusiyanın hərbi hazırlıqlarını sürətləndirdiyini və demək olar ki, işğalə hazır olduğunu üzə çıxardıb. Dünən Rusiya xarici işlər naziri Lavrov və bu gün ABŞ prezidenti Baydenin Ukraynıdakı vətəndaşlarına ölkəni tərk edin çağırışının ardından Peykdən alınan son görüntülər vəziyyətin həqiqətən ciddi olduğunu təsdiqləyir. Görüntülərdən aydın olur ki, Rusiya bölgədə hərbi hazırlıqlarını artırıb və Putin qərar verərsə, ordu qısa zamanda işğala hazır olacaq. Fevralın 9-u və 10-unda çəkilmiş Peyk görüntüləri Putinın 2014-cü ildə ələ keçirdiyi Qırmarus qoşunlarının yerləşdiyi nöqtələri açıq-aydın göstərir. Görünütlərdə bölgədə düzülmüş 550-dən çox yeni çadır və zireli texnikanın olduğu diqqətdən yayılmayıb. Peyk görüntülərində Rusiyanın qərbindəki Kursk bölgəsinə hərbi göndərişlərdə əks olunub. Minlərlə əskərin qar altındakı təlim meydançasına sığındığı təxmin edilir. KV iddiə edir ki, Moskva sözü gedən təlimlər Qara dəniz və Azov dənizini birləşdirən Kretç boğazını bağlayacaq. Dünən başlayan hərbi təlimin 10 gün davam edəcəyi gözlənir. Beyn görüntülərində ən diqqət çəkən detal Rusiyanın qurduğu nəhəng səhra xəstəxanasıdır. Həmin xəstəxananın Rusiya ordusunun Dağlıq Qarabağda qurduğu xəstəxana ilə eyni olduğu görünür. Abuş və NATO rəssimləri Putin'in indi tam hüquqli işğala hazır göründüyünü iddia etsə də, Rusiya bütün qovşun və texnikanın adi təlimlər üçün olduğunu təkid edərək bu iddianı radd etməkdə davam edir. Şəkidə ağır avtomobil qəzası olub. Qara Məryəm İsmayılı şək avtomobil yolunun Şəkinin Kövərz zəizət kəndə arasından keçən hissəsində Bakının Nəsim rayon sakini 1987-ci il təvəllüdlü Emin İlbrus oğlu Rəsulzadənin idarə etdiyi Kia Sportage markalı avtomobil yoldan çıxaraq aşıb. Qəza zamanı avtomobildə sərnişin qismində olan sürücünün həyat yoldaşı 1982-ci il təvəllüdlü Səbinə Dilqam qızı Rəsulzadə və övladı 2009-cu il təvəllüdlü Eldaq Əmin oğlu Rəsulzadə aldıqları müxtəlif dərəcəli bədən xəsarətlərindən hadisə yerində ölüb. Sürücü Əmirəzadə və övladı 2013-cü il təvəllüdlü Nəzrinəzadə aldıqları müxtəlif dərəcəli bədən xəsarətləri ilə Şəkirəyə mərkəzi xəstəxanasına yerləşdiriləblər faktla bağlı araşdırma aparılır. 2021-ci ilin noyabrın 26-sində Soçi-də Azərbaycan, Rusiya və Ermənistan liderləri tərəfindən qəbul edilən üçtərəfli bəyanatda sərhədlərin müəyyənləşməsinə dair iki tərəfli komissiya yaradılması barədə razılıq ifadə olunub. İlkin etapda Azərbaycanla Ermənistan arasında iki tərəfli komissiyanın forma və məzmununun tez bir zamanda həllini tapacağına Ümidlər olsa da, sonrakı gedişatların xarakteri fərqli mənzərə ortaya qoydu. Azərbaycan 1-ci Azərbaycan-Ermənistan müharibəsinin doğurduğu münaqişəni bitirməyə nail olub və əvvəllər işğal altında qalan sərhədlərin çıxış əldə edib. İndi baş verən prosesləri, atışmaları konflikt kimi dəyərləndirmək yanlışdır. Bunlar sadəcə past konflikt dövrünün yaratdığı reallıqlardan doğan mübahisəli məsələlərin nəticəsidir. Düşünmək olar ki, sərhəd mübahisəsi Zəngilan və Qubadlıda özünün nəzəri və praktiki həllini tapıb. Yəni Azərbaycan istədiyinə nail olub və son zamanlar sərhədlərin buzulağında hər hansı ciddi insident qeydə alınmayıb ona deməkdir. O anlama gəlir ki, Zəngilan və Qubadlıda Ermənistan təklif edilən sərəd xətnə razılıq verib, daha doğrusu buna məcbur olub. Həmin ərazilər üzrə hərbi xidmətin dövlət sərəd xidmətinə verilməsi də onu göstərir ki, problem demək olar ki, həllini tapıb. Görünür bu ərazilər üzrə delimitasiya və demarkasiya prosesi ağrısız keçəcək. Gürusqafan yolunun 21 kilometrinin Azərbaycanın nəzarətində olması Azərbaycanın bu yolda gömrük Va polis postları qoyması da ona dəlalet edir ki, Ermənistanın bu gün zona üzrə müqavimət lap tədqiq edəsə, etiraz göstərmək güclü qalmayıb. Ancaq Ermənistan Kəlbəcər və Laçında düyün nöqtələri yaratmağa can atır, Azərbaycan isə əvvəlcədən buna hesabladığına görə həmin zona üzrə strateji yüksəkliklərə mövqeyəlenmeyi hərbi prioritet sırasına əlavə etmişdi.